Gəlin sizə sual verim, möhtərəm Prezidentimiz İlham Əliyev. Siz 110 manatla bir ay özünüzü idarə eləyə bilərsinizmi? Üçüncü qrup əlil Seymur Abdullayev əlilliyinə görə aldığı 110 manat müavinətlə dolana bilmədiyini deyir. Gözündə və ayaqlarında problemləri olan Abdullayev Seymur bildirir ki, əslində o üçüncü yox, ikinci qrup əlildir. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Salam. Hər birinizin hər vaxtınız xeyir olsun. İlk öncə özümü təqdim edeyim. Mən Abdullayev Seymur Könülov. 1992-ci ildə 21 dekabrda Gəncə şəhərində anadan olmuşam. Üçüncü qrupda əlilliyim var. Həm ayaqlarımda, həm gözlərimdə problem var. 110 manat pensiya alıram. Üçüncü qrupda. Amma əslində mənim qrupdam İkinci qrupda olmalıdır. Gəlin sizə sual verim, möhtərəm Prezidentimiz İlham Əliyev. Siz 110 manatla bir ay özünüzü idarə eləyə bilərsinizmi? Bəs mənim də cavanlıq arzularım, gənclik arzularım, bir insan olaraq bu ölkədə yaşamaq arzularım var. Mənim də ailə qurmaq haqqım var. Mənim də normal yaşamaq haqqım var. Mən bu haqları kimdən istəyim? Necə istəyim? Nətər istəyim mən bu haqları? Gedim hansı qapını döyüm? Hansı yerə müraciət edeyim?